Azərbaycan COP29-un örnək olması ilə bağlı öhdəlik götürüb. Biz sədrlik olaraq regional fəaliyyətləri həyata keçirmək üçün təşəbbüslər irəli sürmüşük. Biz bütün tərəfləri bir araya gətirməyə, iqlim böhranından əziyyət çəkən milyonlarla insanın səsini eşitməyə çalışırıq. Onlar dərhal addımlar atılmasını tələb edirlər. COP29-da toplandığımız zaman bu icmaları diqqətimizdə saxlamalı, ortaq öhdəliklər və mənəvi borclarımız haqqında düşünməliyik. Bütün prinsipləri, öz vizyonumuzu, atılan addımlar və əsas dönüş nöqtələrini nəzərə alaraq, şəbəkələr və koordinasiyalı addımlar vasitəsilə bu uğurlu mərama çatmalıyıq. COP29 sədrliyi ədalətli və məsuliyyətli olmalı və 6-cı maddənin yekunlaşdırılmasına çalışmalıdır. Biz bütün digər prioritetlərimizi də həyata keçirməli, heç kimi geridə qoymamaq prinsipi ilə harmoniya şəraitində fəaliyyət göstərməliyik. Biz bütün iqlim sütunlarının, qlobal, regional, milli və digər qrupların da fikirlərini alaraq dayanıqlı inkişafa nail olmağa çalışmalıyıq. Bunu inklüziv şəkildə həyata keçirməli və inklüziv nəticələr əldə etməliyik.